siz My Mentor səhifəsini izləyicilərə. Bugündən etibaran biz My Mentor səhifəsində Mentor Time adlı bir verilişə start veririk. Veriliş boyunca bizim səhifəmizə aylarla gələn suallarınız cavablandırılacaq. Qonağımız isə səhifəyə yad olmayan Orxan Həsənov olacaq. Orxan bəy, Mentor Time-da ilk mövzumuz dil öyrənmənin yaşı var mı mövzusudur. Bu sual hardan qaynaqlandı? İstər tədris mərkəzimizə, istər My Mentor səhifəsinə ən çox verilən sualdır ki, məsələn, günümüzün aktual problemidir. Bəzi insanlar var ki, psixoloji olaraq artıq yaş bariyeri var ki, məsələn, müəyyən müddətdən sonra dil öyrənmənin çətinliklərini, çətin olduğunu bildirirlər və yaxud erkən başlamanın nə zaman olduğunu. Ümumilikdə sizə görə bir bu ingilis dilindən mütəxəssis olaraq həm də psixologiyanın bağlı təcrübəniz var. Sizcə dil öyrənmənin yaşı var mı? İlk öncə hamımızı salamlayıram. Bilirsiniz ki, 3 ay ərzində biz biraz fasilə vermişdik çəkilişlərə. Bunun da səbəbi həmçinin o idi ki, biz də belə deyək, öz üzərimizdə çalışırıq, işləyirik, müəyyən kurslar götürdük ki, sizə bu mövzumdan daha ətraflı, daha geniş mövzularda bu cür video xülasələr verək. Suala gəldikdə isə, belə deyim, yəni mən şəxsi təcrübəmdən deyə bilərəm ki, əslində dil öyrənməyin heç bir limiti və yaxud da həddi yoxdur. Amma təbii ki, burada bəzi məqamlar var. Əgər biz sual versək ki, ən ideal yaş hər hansısa bir dili öyrənmək üçün nə vaxtdır? Təbii ki, biz deyə bilərik ki, bacardığınız qədər uşaq yaşlarından əgər öz övladlarınızı kursa yazdırsanız və ya da kurs olmur, hər hansısa bir özünüzün şəxsi inkişaf proqramınız varsa dil öyrənmə barədə, elə məsələn başlayaq 4-5 yaşlarından uşaq dil öyrənməyə başlayarsa, qısa zaman ərzində bunun effektiv olduğunu görəcəksiniz. Çünki həqiqətən də mən həmişə belə bir bənzətmə aparıram. Biz hər birimiz hər hansısa bir dilin daşıyıcısıyıq. Məsələn, Azərbaycanda yaşayırıqsa Azərbaycan dilinin, İngiltərədə yaşayan insanlar ingilis dilinin. Və mən sizə bir qısaca bir sual versəm ki, biz və yaxud da siz öz Azərbaycan dilinizi nə vaxt, nə şəkildə öyrəndiyini yadınıza salsanız, mən burada yalnız danışmaqdan söhbət edirəm, böyük ehtimal ki, cavab yox olacaq. Çünki, məsələn, biz 5-6 yaşlarında ilk dəfə məktəbə getməyə başlayarkən öz Azərbaycan dilimizdə artıq danışa bilirdik. Baxmayaraq ki, biz məktəbə getməmişdik, yazmağı bacarmırdıq, oxumağı bacarmırdıq, amma biz danışmağı bacarırdıq. Bu da nə deməkdir? Yəni, uşaqlar 2 yaşlarına nə qədər çox dinləməyə, belə deyək ki, üstünlük verirlərsə, çünki bu onların yeganə yoludur dil haqqında məlumat almaq üçün. Bir neçə müddətdən sonra bu artıq psixoloji baxımdan şuur altıya işləyir və sən istəmədən ilk öncə səhv edə-edə, sonra isə doğru şəkildə danışırsan. Qaldı ki, bu yuxarı yaş olan insanlara, məsələn, çox insanlar bizim, məsələn, ölkədə də deyirlər ki, məsələn, 35 yaşını çəkdi, yox, mən artıq dil öyrənə bilməyəcəm, gecdir, öyrənə bilmirəm, hüfsələsizliyi göstərirlər. Təbii ki, bu mənada dil öyrənmənin heç bir məhdudiyyəti olmur. Çünki mən şəxsi təcrübəmdən sizə deyim, İngiltərədə mən yaşayarkən, orada hətta ingilis dilində kursa yazılan insanların bəzən 70 yaşı da olurdu və onların 6 ay ərzində doğrudan da bu dilin çox hissəsini, ən azından 3-4 səviyyəsini necə mükəmməl öyrəndiyini şəxsən mən şahid olmuşam. Yalnız burada qalır ki, bəzi məqamlar var ki, o zaman bu dil öyrənmə prosesində bizə hansı cəhətlər lazımdır, onu isə bir qədər sonra danışaq. Yaxın bəy, cavablarda bəzi nüanslar var ki, yeni suallar yaratdı. Məsələn, çox vaxt biz bloglarda görürük, məsələn, istər rus bloglar olsun, istər türklərin, istər ingilis dili materiallarda. Belə bir şeylə qarşılaşırıq ki, deyirlər, məsələn, əcnəbi dili öyrənmək üçün mütləq şəkildə həmin ölkədə yaşamalısınız. Təbii ki, bu maddiyyətlə bağlı olan bir şeydir. Amma digər, məsələn, mütəxəssislər var, bloggerlər var ki, yazırlar, məsələn, filmin subtitri ilə baxaraq biz bunu öyrənə bilərik. Və yaxud musiqinin layiqısını çıxardaraq, karaoke tipli bir şeylə. Sizcə bu dil kurslarına müraciət etmək, məsəl üçün, bloggerlərin fikirlərini qırağa qoyur. Sırf məsələn Sumqayıtda, Bakıda fərq etməz, öz ölkəndə dil kurslarına müraciət etməklə biz dil öyrənə bilərik. Yəni bu deyilənlər bizim beynimizdə bir stereotipdir ki, yəni bunu mütləq şəkildə ölkədə öyrənmək lazımdır. Çünki tez-tez belə bir şeylə qarşılaşırıq ki, mən kursa müraciət elədim, bir ildir ora getdim, effekt ala bilmədim, orada da bir blogda oxumuşdum, həqiqətən elədi, yəni gedib ölkədə yaşamalısın, ona da mənim pulum yoxdur. Bu tənbəlliyidir mi, yoxsa sırf yəni beynimizə yaptığınız bir stereotipdir? Doğrudur, yəni ilk öncə yəni
bir neçə yerə bölüm bu sualı. Birinci məsələ ki, dil öyrənmək üçün yalnız həmin ölkədə yaşamalıyıq. Belə bir şey yoxdur. Niyə? Çünki biz baxsaq, məsələn, təbii ki, yəni, o ölkədə yaşayaraq o dili öyrənmək bu sizin üçün bir şanslı və üstünlüyüdür. Bu həmişə belədir. Təbii ki, yəni, hər hansısa bir insan tutaq ki, deyildi, hal-hazırda praktik dil, ingilis dilidir. Çox insanlar bu dili öyrənmək istəyir. Yəni, bir insan təbii ki, İngiltərədə yaşayaraq və gününün çox hissəsini ingilislərin həyatəsində keçirib dili daha sürətli şəkildə və daha yaxşı öyrənə bilər. Amma gəlin belə deyək, siz dediniz məsələn, tutaq ki, mənim pulum yoxdur getməyə, hamı da İngiltərəyə gedib dil öyrənə bilməz, yəni bu mümkün deyil. Ondan tamam, mən ingilis dilini öyrənə bilməyəcəm, yox, bu tamamilə və kökündən yanlışdır. Çünki mən həm öz misalımdan verim sizə, yəni mən də İngiltərəyə getməmişdən öncə o ölkədə olmasam da, amma o dili artıq bir 70%-ə yaxını öyrənib başa çatdırmışdım və beynəlxalq dil imtahanlar istər TOEFL olsun, istər IELTS olsun və o imtahanlarda da nəticə qazanmışdım. Yəni, bu həmişə bu anlama gəlməməlidir ki, yəni biz mütləq şəkildə o ölkədə işləməliyik və yaxud da ki, o ölkədə yaşamalıyıq ki, bu dili öyrənək. Sadəcə bizə nəyə lazımdır bu dili öyrənək üçün? Siz qeyd etdiniz ki, məsələn, çox insanlar bəzi hallarda, hətta bir ilə yaxın da kursa getməsinə baxmayaraq istədiyi nəticəni ala bilmir. Mən ilk öncə qeyd etmək istəyərdim ki, yəni bizim də kursumuz var, bilirsiniz, orada ildə çoxlu insanlar gəlir. Məsələn, bəzi insanlar uğurlu olur bir ilin tamamında, çox insanlar isə belə deyək, uğursuz olur. Bunun səbəbi nədir əslən? Bunun səbəbi kursdurmu günahkar, yoxsa müəllimdirmi, yoxsa tələbənin özüdürmü? Yəni, təbii ki, mən demirəm, bütün hallarda kurslar haqlıdır, bəzi hallarda bəli, yəni, bəlkə peşəkar insanlar işə yanaşmırlar və yaxud da ki, kursun keyfiyyəti o qədər yüksək olmur. Amma bu yalnız mənə görə şəxsən 20-30% təşkil edir. Qalan 70% isə tələbənin özündən asılıdır. Çünki belə deyək də, məsələn, kursa müraciət etdiyimiz zaman biz normalda həftə ərzində ən ideal halda intensiv kursları nəzərdə almıram, yəni qrup şəklində dərslərdən, yəni cəmi 3 dəfə olur və saat yarım kimi gəlmək imkanları var. Bu da yəni biz bunu aya vursaq, hardasa saat yarım 12 saat, 15-18 saat arasında dəyişir, deyilmi? Yəni 15-18 saat arasında ayda məşğul olsaq, bu bir ilin tamamında bizə mükəmməl ingilis dili öyrənməsinə kifayət edəyirmi? Cavab yox olacaq. Çünki bundan əlavə siz təbii ki, özünüz kifayət qədər həm olsun evdə, həm kursdan kənar digər yerlərdə bunu intensiv şəkildə özünüzün, belə deyək, bunu vərdiş halına gətirməlisiniz. Vərdişlərlə bağlı məlumat verdiniz, belə bir sual yaranır. Məsələn, ümumilikdə mənim özüm də şəxsən maraqlandırır ki, ana dili həzm etmə, beynimiz yəni onu necə həzm edir və biz məsələn, həyatımızda zərərli və zərərsiz vərdişlər var. Dil vərdişimizi artırmaq üçün nədən start verməliyik? Vərdişləri, yeni vərdişlərə start verəndə ən çox qarşılaşdığımız fərq etməz dillə bağlı həyatımızda görürük ki, çox çətin olur. Yəni, sən bugün idman etməmsən, sabah bunu etsən, çox çətin olur. İstər yuxu ilə bağlı olsun ki, geç saatlarda yatırsan, birdən bunu məsələn 11-ə, 12-yə köçürmək etmək, həmin zaman etmək çox çətin olur. Mənə görə dil onlar üçün də ən çətinidir. Məsələn, rus dili təbii ki, bizim həm valideynlərimizdən, həm gündəlik həyatımızdan, həm televiziyadan gördüyümüz bir şey. İngilis dili bazara bildiyiniz kimi, məsələn, müstəqillik dönəmindən sonra 25 ildir ki, aktiv şəkildədir. Amma son 10 ildir ki, Azərbaycanda artıq sürətli şəkildə məktəblərdə də tədris olunur və dil mərkəzlərin yaranması. Belə deyək, sualı belə qoyar, məsəl üçün, əcnəbi dili beynimiz necə həzm edir və biz bunu maksimum dərəcədə gündəlik həyatımıza vərdiş olaraq necə aşılaya bilərik? Əslində, çox maraqlı və lazımlı məqama toxunuz. Bu da psixologiyanın önəmi çox böyükdür. Şəxsən mənə görə, ümumiyyətlə, fərq yoxdur, dil öyrənirsiniz və yaxud da siz qeyd etdiyiniz kimi idman həyatında və yaxud da təzə idmana başlamaq istəyirsiniz, vərdişlərinizi dəyişmək istəyirsiniz. Burada psixologiyanın önəmi çox böyükdür. Çünki mən isə belə bir şey deyim, bu əslində çox uzun mövzudur. Biz inşallah gələcək verilişlərdə buna toxunacaq psixologiyanın aspektlərə. Amma burada qısaca deyim ki, yəni, ümumiyyətlə fərqi yoxdur ki, dil öyrənmə olsun, idman olsun və yaxud da başqa dəyişiklik olsun həyatınızda. Hər hansısa bir yeniliyə insan beyni həmişə adekvat cavab vermir. Çünki bizim şuur və şuuraltı dediyimiz bu hissələr ki var, şuur nədir? Əslində, şuur bizim hal-hazırda düşündüyümüz və həyata keçirmək istədiyimiz arzulardır. Şuuraltı nədir? Şuuraltı bizim indiyə qədər, tutaq 25 varsa, yaşınız varsa 25 il, 30 yaşınız varsa 30 il, 50 yaşınız varsa 50 il. 50 ilə qədər sizin o bütün, belə deyək də, daxili aləmimizdə, inanc sisteminizdə indiyə kimi qorunub saxladığınız bir modeldir. Və təsəvvür edin ki, siz həyatınıza bir yenilik gətirmək istəyirsiniz və bunu sanki şuur sizə
təbii ki, şüuru şəkildə anlayırsınız ki, bu mümkündür. Biri ingilis dilinə getsən, sən ingilis dilini öyrənəcəksən. Kursa girsiniz, eyni şey deyirlər. YouTube-da videolar baxsa eyni şeylər. Amma həqiqətən insan bunu həyatına tətbiq edəndə bu qədər asan olmur, yox. Çünki şüuraltı artıq 30 ildir sizə başqa proqram hazırladığına görə, siz ona yeni bir artıq vərdişi qazandırmaq istəyəndə ilk öncə çox çətin olur. Yəni bunu anlamaq lazımdır. İndi gələrək vərdişlər mövzusuna. Dedim ki, bu yenə də böyük mövzudur vərdişlər mövzusu, amma hər bir vərdişin davamlı olması üçün, yəni elmi araşdırmalar göstərir ki, minimal olaraq 3-6 ay arası vaxt lazımdır. Və mən nə görürəm kursa gələn tələbələrdən də bir, həmişə bir statistik bir yoxlanış edirəm özüm üçün. Baxıram ki, kursa gələn tələbələrin çoxu 70% ərdə ilk 3 ayda buraxırlar bu öyrənməyi. Çünki ilk 3 ayda dediyim kimi hər şey, yəni belə deyək, işlər öz yolunda da getmir. Bəzi çətin periodlar. Çətin olur. Yəni ki, məsələn, bəzi olur ki, dərsdən bezirlər, bəzən olur ki, yorğunluq olur, bəzi olur ki, başqa bir belə deyək ki, xarici problemlər olur. Hə, bu dəfə getməyim, gələn dərs gedərəm kimi deyir və beyin də bilsin ki, onsuz da zaten hələ öyrəşməyib, vərdiş halına çevrilməyib. Siz onu o periodda onu artıq bir dəfə getdim, bir dəfə getmədim, bir dəfə çətindir, mən bunu öyrənə bilmirəm deyirsinizsə, təbii ki, onu yarımçıq qoyacaqsınız. Amma burada olan məqam odur ki, yəni baxın, mən bayaq ona görə bunu elə belə demədim ki, yəni bu vərdiş çevrilməlidir. Yəni dil öyrənməsi belə bir prosesdən getməlidir. Bu yalnız sizin kursa getdim, gəldim şəklində deyil. Məsələn, ta ki bir tələbə ola bilər, hər gün evdən universitetə gedir və ya da universitetdən evə qayıdır. Onun bu gedib gəlmə müddətində yolda keçirdiyi bir vaxt var. Düzdürmü? Hər hansı ən azından məsələn 2 saat, 2 saat yarım edir. Mən məsləhət görərdim ki, mən şəxsən özüm də belə eləyirdim. O vaxt ərzində onlar ya telefonlarına bir listening dediyimiz dinləmə tapşırıqları ola bilər və ya hansısa bir adicə storybooklar dediyimiz o hekayə kitabcıqları olur. Yəni çox ucuz qiymətə və yaxud da o ola bilər. Yəni bu əllərində və qulaqlarında olsun gedib gələşən dinləməyə. Çünki dinləmənin doğrudan da hər hansısa bir dil öyrənməsində effekti mükəmməldir. Mən bayaqlar ona belə toxunmadım ki, yəni istənilən bir balaca uşaq, dediyim kimi 5-6 yaşında məktəbə getməsə belə, oxumağı, yazmağı bacarmasa belə, o dildə ən azından belə mükəmməl şəkildə danışır. Ona görə çalışmalıdırlar ki, bu ara vaxtlarını onlar ya dinləməyə, ya oxumağa sərf eləsinlər. Və bundan qısa müddətdə görəcəklər ki, əslində kursa gedirlər, ha, və orada aldıqları effekt bununla tamamlanır və onlarda artıq doğrudan da vərdiş yaranmağa başlayır. Hətta sabah belə kursdan çıxsa da, yəni o vərdişlər ki, o qazanıb, məsələn, dinləmə, oxuma, onun həyatının bir parçası olacaq. Və bu şəkildə bir il davam eləyərsə, təsəvvür edin ki, yəni onun dil öyrənməməsi mümkün deyil. Ümumilikdə suallarımıza cavab tapdıq, amma belə bir tam olaraq sual yarandı ki, gənclərimiz belə ən erkən müddətdə təslim olurlar. Bu da o vərdişlərin yəni olmamasından qaynaqlanır. Biz də kursda işlədiyimiz müddətdə qarşılaşırdıq bu suallarla, istər valideynlərlə olsun, istər sırf gənclərin özünə ki, nə zamana öyrənəcəm, hansı müddətdə bitirəcəm. İzah etməyə çalışırdıq sizin bayaq bildirdiyiniz fikirlər ki, məsələn, sizin evdə keçirdiyiniz zaman var, dostlarınızla keçirdiyiniz zaman var, ətrafınızda keçirdiyiniz zaman var ki, o təkcə kursa gəldiyiniz müddətdə sizin dil inkişafınız deməkdir. Yəni, sırf həftədə 4-5 saat ingilis dil kursuna gəlməklə dil bilincinizi inkişaf etdirə bilməzsiniz. Gəlin buna belə yanaşaq, məsələn, uşaqlarla bayaq bağlı fikir bildirsə ki, məktəbə getmədən danışır artıq. Amma yenə yazması var, nə oxuması var. Belə bir sual yəni, məsələn, ingilis dilini bir uşaq kimi təsəvvür etsək. Məsələn, uşaq bağçaya gedir, daha sonra məktəbə gedir, məktəb bitirir, ali təhsil alır və digər doktorantır və digər davam edir. Siz bunu aylamı, illəmi necə böləsiniz? Bu periodları yəni bizim izləyicilərimizə zəhmət olmasa bölərdiniz. Mən. Gəlin bu suala mən sizə öz praktikamda olan misalla cavab verim. Yəni, mənim yanımda tələbələr gəlir ingilis dili öyrənməsində. Mən onlar dərsə başlayanda onlara bir şərt bağlayıram, hamısıyla. İngilis dilini normal şəkildə öyrənmək istəyirsənsə, mənə və özünə 10 ay vaxt tanıyacaqsın. Niyə 10 ay? Və mən təbii ki, deyirəm, yəni, məsələn, hətta qrupda artıq 2 nəfər çıxdı, mən o qrupa artıq qalanlarına dərs keçmirəm. Çünki sistem dağılır. Və mən doğrudan da praktikamda gördüyüm nəticə budur ki, davam edərlərsə 10 ay ərzində. 10 aydan sonra onların heç birinin uğursuz olma ehtimalı yoxdur. Və nəyə görə 10 ay əslində? Çünki mən bunu özümdən çıxarmıram. Yəni, psixologiyaya baxsaq, mən bunu 3 perioda görürəm. 1-ci, 3-cü ay, 3-cü, 7-ci ay və 7-ci, 10-cu aylar arası. Və bu psixologiyada belə bölünür ki, 1-ci, 3-cü ay normalda insan ilk
belə deyək, kursa başlamamışdan öncə. Bu yəni təbii ki, yalnız kursa daxil deyil, ha, yəni ki, başqa aktivitetlər də ola bilər. İndi biz kursdan danışırıq, dildən danışırıq. Bu dil öyrənməyə başlayarkən böyük ehtimal ki, bunun öncələr bir təcrübələri olub. Məsələn, bizə gələn tələbələrin çoxu deyir ki, mən 8 il, 10 il hətta qrammatika öyrənmişəm, qrammatikanı mükəmməl şəkildə bilirəm, amma danışa bilmirəm. Ona görə də ilk 1-ci 3 ayda bizim keçdiyimiz metodla, mənim onlara belə deyək də, təklif elədiyim ingilis dilini öyrənmə strukturları onlara biraz qəribə gələ bilər. Ona görə 1-ci 3-cü ay ingilis dilində unlearning deyir, yəni ilk öncələr öyrəndiklərimizin belə deyək də, necə deyək, yəni pozulması, unlearning buna deyirlər də, öyrənirəm və silirəm onu. Və mən o 1-3 ay ərzində onlara yalnızca metodum, siz niyə bu şəkildə oxumalısınız, niyə bu qədər dinləməlisiniz, niyə bu qədər yazmalısınız, hələ bununla məşğul oluram. Təbii ki, dərslərimiz gedir. Amma hələ ki, bu period çox, belə deyək, kritikal dövrdür. Yəni, burada dediyim kimi, tələbələrin çoxu səbirsizlənir, ay, mən inkişaf görmədim, nə vaxt mən sərbəstçilə danışacaq, mən deyirəm ki, sadəcə səbr edin və qoyun zaman keçsin və siz sadəcə işinizə davam edin. Mən nə verdimsə sizə, siz onu izləyin, gətirin. Yəni, bu period buna səsr olur. Üçüncü, altıncı, yedinci ayda isə artıq adaptasiya dövrü başlayır. Artıq tələbələr bu metodu özününki kimi qəbul edirlər. Buna artıq biz unlearning birincidir, relearning deyil, yəni yenidən öyrədilmə. Burada artıq tələbə artıq sənə müqavimət göstərmir. Əksinə bu metodun gözəlliyindən zövq almağa başlayır. Və getdikcə doğrudan da yaxşı ki, mən dözdüm, yaxşı ki, mən o periodu keçdim, yaxşı ki, mən kursa belə stop vermədim və davam elədim kimi fikirlər gəlir. Və o dövrdə də biz dərslərimizə davam edirik. 7-ci, 10-cu ayda isə, baxın, mən praktikamdan görürəm ki, hətta mən onlara tapşırıq verməsəm belə, onlar özləri nəyəsə eləyib gətirirlər. Artıq bir növü vərdişə çevirirlər. Bəli, vərdişə çevirirlər. Və mən 10-cu aydan sonra tamamlarından sonra onlara deyirəm ki, çünki adətən yəni biz intermediate level deyirik də, beginner, elementary, intermediate, intermediate. Bu 4 level artıq bəs edir ki, sən normal şəkildə gəlsən, danışasan, bəli, dinləyəsən, başa düşəsən, oxuyasan. Amma ondan sonra artıq seçimdir. Yəni çox tələbələr məsələn IELTS hazırlaşmaqda və digər beynəlxalq sertifikatlı ekzamlərə o artıq onun seçimidir. İstəyərsə davam edər. Hətta davam etməsə belə mən onlara bəzi tipslər deyirlər. Taktikal texnikalar verirəm ki, gəlin özünüz ailəsi hazırlaşın. Çünki doğrudan bu artıq işləmə vərdişini qazanmış olur. Və doğrudan da 10 ilin ayın tamamında, 10 ayın tamamında tələbələrin çoxundan mən artıq belə deyək, onların təəssüratlarını alanda hamısı deyir ki, nə yaxşı ki biz 10 ay dözdük. Belə bir sual yarandı. Müraciətlərdə siz özünüz də qarşılaşırsınız tələbələrlə çox çünki ki, mən ancaq danışıq lazımdır, qrammatika çox sıxıcıdır, məni çox yorur. Bu da çox vaxt işlə bağlı müraciət edənlərdə olur əsasən ki, yəni ingilisdə tələb edirlər, mən deyim, mən danışıq istəyirəm, nə vaxt öyrənərəm danışığı. Qrammatika olmadan ingilis dilini öyrənmək olar. Bəli, yəni kursa gələn tələbələrin 90%-nin verdiyi sual budur. Qrammatika istəmirəm, ancaq danışmaq istəyirəm və ev tapşırıq olmasın. Təbii ki, mən onları əslində başa düşürəm, yəni niyə qrammatikadan bu qədər şikayətlənirlər? Çünki məktəb sistemindən baxdığında doğrudan da 10-11 il ərzində bu yazılı uşaqlar ancaq qrammatika oxuyur, mükəmməl bu qrammatikanı mənimsəyirlər, hətta universitetə verilən bu imtihanlar var, orada 25 sual olsa 25-ini də yazır düz, amma kursa müraciət edərkən həqiqətən mən şəxsin danışıqları mən özüm yoxlayıram, baxıram ki, ikinci səviyyədə ya danışarlar, ya danışmazlar. Bu təbii ki, yəni ki, məlumdur nəyə görə. Çünki praktikaya üstünlük vermirlər. Yalnız qrammatikada bir növ düstur kimi bir şeydir. Ona görə də onlar gələrkən artıq bu qrammatikadan sanki bezmiş olurlar və elə düşünürlər ki, qrammatika olmadan danışmaq mümkündür. Əslində bu cür tələbələrə bəli. Yəni biz qrammatika çox güc veririk. Çünki zaten qrammatikanın 90%-ni bilir. Və dərs ərzində lazım olarsa bəzi yerlərə təkrar keçirik. O da 15 dəqiqədən çox vaxt ayırmırıq ona. Qalan hissəsini isə bəli. İndi biz belə deyək də ingilis dilinin öyrənilməsində yəni 4 biz bilirik ki, hissə var. Belə dinləmədir, oxumadır. Biz buna receptive skills deyirik. Yəni bu artıq passiv öyrənmədir. Çünki burada biz nəsə istehsal eləmirik, belə deyək, yalnız məlumat bizim beynimizə daxil olur, oxuyaraq, dinləyərək. Amma istehsal production level dediyimiz hissədə isə biz yazmaqla və danışmaqla oxuduğumuzun və dinlədiyimizin nə qədər effektiv olduğunu göstərir. Və biz bu cür tələbələri bəli, yəni söz verir ki, biz sizə qrammatikanı çox keçməyəcəyik, çünki siz artıq bilirsiniz, hətta bilməsəniz belə.
Yəni sıfırdan başlasa belə yenə də biz qrammatika çox üstün vermirik. Qrammatika o həddə keçirir ki, bax bir cavab verdiniz ki, IELTS-la bağlı ümumiyyətlə bir mövzuya toxundunuz. Belə deyək, IELTS, TOEFL bu son dönəmlərin ən aktiv, ən çox müraciət olunan bir fən mi deyək, dərs mi deyək, bir mövzusu, yəni imtihanları. Bu imtihanlara yetəri qədər müraciətlər var, tələbat var. Çox zamanda bilirik ki, məsələn, birbaşa elementary level-dan kimsə müraciət etsin. Mən IELTS hazırlaşmaq istəyirəm. Siz izah edirsiniz təbii olan periodlardır. Birinci növbədə sualım, IELTS və yaxud TOEFL hansını seçməliyik və arasındakı fərqlər hansıdır? İkinci növbədə də IELTS bir texnikadırmı, yoxsa sırf dil bilgisinin üzərində, yəni bir dili öyrənirsiniz, onun istifadə qaydasını? IELTS və TOEFL kimi beynəlxalq imtihanlar, ki bir vaxtlar mən özüm də vermişəm, bu tələbələrə çox hallarda imkan yaradır ki, arzuladığı xarici ölkələrdə təhsil alsınlar. Bu iki imtihanın əslində, belə deyək, strukturu eynidir. Bəzi dəyişikliklər var, amma ümumən baxanda struktur eynidir. Qısaca deyərək ki, yəni IELTS həm TOEFL olsun bütün ölkələrdə demək olar ki, tanınır. Bəzi ölkələrə çıxmaq şərti ilə. Sadəcə belə deyək ki, Avropa ölkələrinə daha çox IELTS-la müraciət edirlər. Avropa, Kanada, Yaponiya bu kimi ölkələr isə daha çox TOEFL. Amma bu o demək deyil ki, məsələn, Amerika IELTS-a getmək olmaz. Yenə də IELTS verir gedə bilərsiniz və yaxud da ki, məsələn, mən özüm TOEFL-a getmişdim İngiltərəyə. Qaldı hazırlıq prosesində, bəli, yəni düz buyurursunuz ki, yəni çox hallarda tələbələr, məsələn, təcili IELTS lazım olur. Çünki xaricə getmək astanasında olur, 3 ay vaxtları olur. Amma ingilis dili bilgiləri təəssüf ki, məsələn, elementary səviyyəsində olur. Və gəlib mənə 3 aya 7 IELTS balı lazımdır deyə müraciət edirlər. Yəni, mən çox hallarda belə tələbələri qəbul eləmirəm. Yəni, çünki doğrudan elementary səviyyəsində olan tələbəni 3 ay ərzində 7 IELTS aldırmağa mümkünsüzdür demirəm. Amma demək olar ki, mümkünsüzə yaxın bir şeydir. Çünki IELTS-da 4 bölümü var, biz bilirik, bayaq da qeyd etdiyimiz kimi. Oxumadır, dinləmədir, yazmadır və danışmadır. Çox hallarda biz baxırıq ki, tələbələr bu oxuma, dinləməyə daha çox güc verirlər. Hətta hazırlıqlarda da müəllimlər bu iki seksiyona çox güc verirlər. Və bal gələndə də bunlardan həmişə yüksək gəlir. Amma danışma və yazma kimi bu xüsusiyyətlərə, hansı ki bu iki xüsusiyyət daha onlara çox lazım olacaq xaricdə. Çünki xaricdə çoxlu şəkildə esse yazacaqlar, inşallah, nə bilim, dissertasiya işləri və s. və s. və danışma da göz yerində biz bilirik. Bunlara çox az yer verirlər və ona görə də tələbələrin çoxunun balı gələndə biz həmişə görürük ki, bu iki seksiya çox yuxarı gəlir, bu iki seksiya çox aşağı gəlir. İndi ortalama balda onlara lazım olan ballar çox vaxtda çıxır. Amma mənim məsləhətim ona ibarətdir ki, doğrudan IELTS-a, yəni yüksək, bütün seksiyalardan yüksək bal almaq üçün minimum olaraq intermediate, yəni istisnalar var demirəm. Yəni təbii ki bizə deyəcəklər bəzi tələbələr olub ki, pre-intermediate-dən də alıblar onu, amma ümumilikdə deyəndə, yəni Cambridge sistemi ilə biz keçsək, orada yəni intermediate level-ı bitirmədən IELTS-a başlanması çox da məsləhət görünür. Qaldı ki sizin axırıncı sualınıza IELTS bir texnikadırmı? Yoxsa IELTS oxuyarkən hazırlaşarsan IELTS-a biz ingilis dili bilgimizi daha da artırırıq? Mən yəni əbəs yerə demədim ki, tələbə yaxşı olar ki, intermediate səviyyəsini bitirsin, sonra IELTS-a başlasın. Çünki intermediate səviyyəsini bitirən insan zaten yəni ingilis dilini artıq orta səviyyədə bilir. IELTS heç bir şəkildə sizin ingilis dili bilginizi artırmır. Məsələn, orada olan reading sectionuna baxaq, biz oxuma 3 tekst verilir və bu tekstlər kifayət qədər çətin olur. Hətta siz bunu normalda ingilis dilində kitablar alıb oxusanız, fərqi yoxdur hansı mövzuda, o çətinlikdə heç bir tekst tapa bilmərsiniz. Bunun da məqsədi budur ki, yəni IELTS reading seksiyasında sizin orada bəzi skill-lər var, yəni bacarıqlar var. Məsələn, qısa zaman ərzində sualı oxuyub cavabı tapmaq kimi. Bu bacarıqları inkişaf elətdirir sizdə. Ona görə əbəsdir ki, IELTS özü belə deyir ki, lazım deyil ki, 3 teksti oxuyub hamısını başa düşəsiniz. Sadəcə bizə lazım olan ki, bu sualların cavabını siz sürətli şəkildə oxuyub anlayırsınız, yoxsa yox. Ona görə də mən həmişə deyirəm ki, intermediate level-ını doğru dürüst bitirsəniz, sizə maksimum 4 seksiyanı IELTS hazırlaşmağa 2-3 ay bəs edər. Amma intermediate level-ını bitirməsəniz, mən görmüşəm başqa təcrübələrdən də, hətta 6 ay belə davam edir IELTS hazırlığına. Amma nəticəsi də çox aşağı olur. Daha bir sual verim sizə. Bu da ən çox müraciət olunan bir sualdır ki, bildiyiniz kimi ləhcə fərqləri var. Kanada, Böyük Britaniya, Avstraliya. Yəni, ölkələrə görə dəyişir. Günümüzdə aktual təbii ki, iqtisadi cəhətdən, güc cəhətdən Böyük Britaniya və ABŞ-ın ölkəsində ən çox müraciət olunan. Tələbələr bilmək istəyirlər. Bunlar arasında fərq çoxdurmu? Ümumiyyətlə, fərq nədir? Növbəti periodda görürsünüz kimsə
USA aksentlə öyrənir, nəsə problem yaraşır və UFK ilə ümumiyyətlə fərq var mı? Bunlar arasında fərq nədir? Yəni önəmi var mı? Hər hansı bir seçimdə? Yəni fərq belə deyək ki, aksent və ya ləhcə bu belə deyək də ölkələr ölkəyə dəyişir. Onlar arasında məsələn qeyd etdiniz ki, Amerikan ləhcəsi və İngiltərə ləhcəsi arasında böyük bir fərq var mı? Yəni olub olmamağın o dəslində çox bir mənası yoxdur. Çünki əgər tələbə təbii ki, Amerikada oxuyursa, Amerikan ləhcəsini götürəcək, Britaniyada oxuyursa, Britaniya ləhcəsini götürəcək. Amma bu ləhcə yəni olmazsa olmazdırmı? Belə bir şey yoxdur. Məsələn, mən İngiltərədə oxuduğum illərdə bizim İspan bir professorumuz var idi. Baxmayaraq ki, 15 il İngiltərədə yaşamışdı, amma yenə də leksiyalarını bizə İspan ləhcəsi ilə İngilis dilində verirdi. Və həmçinin də, yəni, məsələn, IELTS-da bunu IELTS-dan speaking imtihanında, danışıq imtihanında verən tələbələr də bilir ki, danışıq imtihanında o ki, belə deyək, examiner, imtihançı sizin cavabınızı qiymətləndirir, o qiymətləndirmələr arasında, kriteriyalar arasında ləhcə yoxdur. Və siz IELTS-da, yəni bilirik ki, bir demək hissəsi də speaking-də, yəni danışıqdan imtihan verməkdir. Siz orada baxsanız, imtihançı qiymətləndirərkən kandidatın cavabını, orada qiymətləndirmə kriteriyaları arasında aksent deyilən bir şey yoxdur. Düzgün tələffüz var, pronunciation deyilir, amma aksent yoxdur. Yəni ona, belə deyək, üstəm, Hindistanlının belə danışığını, yəni imtihan götürən şəxs normal qiymətləndir. Yəni ki, hətta İmtihançının özü belə bəzən Hindistanlı olur, o aksentdə danışır, yəni biz üçün fərqi yoxdur. Aydın, yəni aksentə görə heç kimi belə deyək, mühakimə eləmirlər. Əsas odur ki, qramatika eynidir. Yəni, qramatika, təbii ki, qramatika. Qramatika bilsin necədə, Amerikan və Britaniya ləhcələr deyilmiyə, burada bəzi sözlər belə fərqlidir. Məsələn, o var orada, freyzlər olsun, idiomlar olsun. Yəni, təbii ki, o fərqli olacaq, çünki iki fərqli ölkədir, iki fərqli, çox da fərqli olmasa da, müxtəlif mədəniyyətlərdir. Yəni, bu, hətta yəni, siz Amerika, Britaniya deyirsiniz, amma burada başqa ingilislər var. Məsələn, İngiltərədə qalan vaxtı Şotlandiyaya səfər edərkən, elə orada Londonlularla Şotlandiyaların arasında nə qədər fərq olduğunu gördüm. Sonra, məsələn, Cardiff-ə, Wales-ə gedəndə, Cardiff-dən Şotlandiyanın arasında ingilislərdə fərq olduğunu gördüm. Yəni, bu da təbii bir şeydir. Yəni. Aydındır. Çox sağ olun cavabınıza görə. Növbəti bir sual vermək istəyirəm. Artıq yekunlaşdırıb bu sualları vermək istəyirəm. Görürük tələbələrdə, yəni başa qayıtmaq istəyirik, tədris mərkəzlərinə müraciət edirlər, effekt almamalı. Biz biraz tələbələri yükləndik, amma bəzi hallarda bu tədris mərkəzlərində, bildiyiniz kimi, yetəri qədər tədris mərkəzi var, istər Sumqayıtda, istər Bakıda, regionlarda belə. Məsələn, bəzən görürsünüz tələbə gedir, təbii ki, beginner, starter və yaxud elementary level tələbənin qarşısından bir dil səviyyəsi ondan üstün adam çıxsa, o deyəcək ki, yəni, yaxşı durur, həni, professional, sadəcə bir metodikalardan bir atmacalar atsa, deyəcək, normal bilir. Burada nədir? Yəni, həm sizin də tədris mərkəziniz var, yəni, keyfiyyətdə nəzarəti necə etməlidir, tələbəyə hansı yəni, şərtlər ola bilər, hansı standartlar var ki, tələbə artıq müəllimin keyfiyyətinin olsun, dərs resurslarıdır, nədir? Yəni, tələbə necə bilə bilər ki, getdiyi tədris mərkəzində, yəni, keyfiyyətli tədris mərkəzi, qısa bilir. Aydındır, yəni, ingilis də öyrənərkən artıq çox tələbələr gəlir, kursa müraciət edir və hətta individual müəllimlərə müraciət edirlər. Təbii ki, tələbə gəlir sıfırdan başlayırsa, müəllim ondan iki level üstün olsa bilə, tələbə bunu hiss eləmir. Yəni, ona görə də, burada bilsin məsələdir, hətta siz İngiltərinin özündə yaşasanız belə, məsələn, mən orada qaldığım vaxtı, kurslara müraciət edəndə sənin ingilis olmağın hələ hər şey demək deyildir. Sən bunun üçün necə ki, məsələn, müxtəlif sahələr var da, mühəndislik sahəsi var, həkimlik sahəsi var, onların hər birinin öyrənmə metodologiyası var, öyrənmə təhsil vaxtı var və istifadə edən materiallar, yəni siz bundan mütəxəssisləşməlisiniz ki, bunun haqqında artıq ki, məsələn, həkim müalicə eləsin və yaxud da mühəndis iş görsün. İngilis dil öyrənməsi də belə bir şeydir. Yəni, mən ta ki, bu günlər IELTS-in yüksək bal qazandım, amma mən sabah IELTS keçə bilərəm deyə bir şey yoxdur. Mütləq şəkildə sizin beynəlxalq sertifikatınız olmalıdır. Bu sertifikatlar, məsələn, bəzilərin adlarını çəkim, yəni, bəzi müəllimlər də bunu, məsələn, TOEFL deyilən bir şey var, hətta CELTA deyilən bir sertifikat var ki, mən özüm də, məsələn, Cambridge Universiteti təşkil edir, beynəlxalq müəllim olmaq üçün, olmaq üçün, belə deyək, müəllimlərə çox əla bir fürsətdir. Asan deyil, çox çətin, intensiv bir kursdur, amma doğrudan da alacaqlarınız da çox şeydir. Və ya da TESOL olsun Amerikan sistemini. Yəni, mən məsləhət görərdim ki, təbii ki, yəni, bəzi hallarda bəli, yəni, mümkün deyil ki, hamıda geçsin, sertifikatlar alsın, yəni, bunu da başa düşürüm.
Amma ən azından YouTube var bu günləri. Əgər doğrudan da gələcək karyerasında bu müəllim olmağa sərf etmək istəyən insanlar varsa, ən azından bax onlayn materiallardan, yəni necə öyrətmək lazımdır, metodologiyalar, strategiyalar, texnikalar bunu açıb oxusunlar. Və ya da YouTube-da videolara baxsınlar. Bir sistem götürsünlər. Yəni məsələn biz də kursda da bu şəkildə təşkil etməyə çalışırıq. Yəni bilirsiniz ki, bu belə bir trend də var. Bəzən kursda bir müəllim daha çox ad çıxardır. Qalan müəllimlər də çox tanınır və tələbələr kursa gələndə biz ancaq o müəllimi istəyir deyə bir şey olur. Ki mənim bu çox da xoşuma gəlmir. Ona görə də mən çalışıram ki, bizə qoşulan müəllimlər də, hətta sertifikatı olmasa belə, amma bir treninglər keçirir onlara. Yəni vahid dərs sistemi, metodologiyası və materialları olur. Hamı eyni şeyi ən azı eyni oxşar şəkildə keçməyə çalışırıq ki, yəni tələbələr artıq gələndə müəllim seçimi kimi bir problem güclü müəllim anlayışı yoxdur, güclü bir mərkəz. Bəli, yəni mərkəz. Ola gələn oranın standartlarına adaptasiya olur və eyni standartdan qalır. Bəli. Baxan bəy, sonuncu sualımızı verir. İngilis dili üçün sizin şəxsən özünüzün deyək, sırf tədris mərkəzinizin deyək, ümumiyyətlə praktikada bəlli bir düsturunuz var və yaxud bu metodda bəlli bir düstur var sizin fərq etməz bir İngiltərə olan tədris mərkəzində. Bəlli bir düstur var, yəni fərqlənir mi? Bayaq standartlardan danışırsa, bloggerlər bunu tövsiyə edirsiniz, bunu tövsiyə edirsiniz. Bir müəllim tam fərqli bir şey bildirir, bir professor tam fərqli bir şey bildirir, yəni dil öyrənməkdən var. Təbii ki, bunun psixologiyanın çox əlaqəli bir şeydir. İndividual yanaşsa, hər tələbənin bir götürmə qabiliyyəti var, bir yanaşma qabiliyyəti var. Sizin şəxsən bir düsturunuz varmı və beynəlxalq bir düstur varmı? Burada məsələn mən iki yerə qoyacağım. Yəni bir, siz də qeyd etdiyiniz kimi bir beynəlxalq şəkildə standartlara gücləndirilmişdir. Bir də şəxsən mən nə tövsiyə edərdim məsələsi var. Beynəlxalq dediyimiz kimi, yəni vahid bir kurs qruplar olur. Bugün məsələn bazarda məşhurlardan deyək ki, Cutting Edge var, English File var, tutaq ki, Headway-lər var, nə bilim, Speak Out var və s. və s. Bu dəstəyə təbii ki, peşəkarlar tərəfindən hazırlanır. Bunlar hamısı Cambridge-də, London-da hazırlanır. Və bunlar əhəmiyyətlidir, məhəmiyyətlidir, amma kifayətdir mi? Xeyr. Yəni, bu dəstəklər sadəcə sizə bir guidance deyirlər, yəni bir bələdçilik edir. Ki, bu şəkildə başlayın, bu cür davam edin. Və təbii ki, siz kurslarda bunu doğru dürüst keçərsinizsə, mən yenə də qayıdıram dediyim məsələ, 10 ay ərzində o istədiyiniz dil bilgisini ala bilərsiniz. Amma bir də bəzi tələbələr var ki, məsələn, vaxtın qıtlığından şikayətlənə bilərlər, yaş məsələsi faktor var ki, mən artıq gələ bilmirəm, işləyirəm, çatdırmıram kimi tələbələr. Yəni, bunlar da ingilisini artıq mənim üçün gecdə öyrənə bilməyəcəm deyib səhifəni bağlamasınlar. Mənim onlar üçün daha effektiv bir, mənim metodum yox, əslən bu da dünyada çox işlənən metodlardan biridir. Yəni, kursa getmədən, evdə sadəcə özlərimizi işləyərik. Yenə qayıdıram dediyim videonun başlanğıcı məsələ. Çalışın, çox dinləyəsiniz. Yəni, məsələn, adi bir sizə çox necə deyim, sadə bir düstur verim. Yenə qaydıran məsələ, yəni storybooklar dediyimiz hekayə kitabları var, istənilən səviyyədə olurlar. Məsələn, tutaq ki, siz çatmışsınız ikinci səviyyəyə, artıq gedə bilmirsiniz. Çünki hesab etsin, müəllim yoxsa mən öyrənməyəcəm. Yox, belə deyil. Siz gedin birinci, ikinci səviyyədə olan kitabları alın, təbii ki, üstündə disk olsun, ondan yəni ki, əmin olun. Və gündə orada chapter-larla bölündə bir hissələrdir. Ən azından gündə bir hissəyə qulaq asın və bir hissəni oxuyun. Bu sizin təsəvvürün ki, gün ərzində 30-40, maksimum 1 saatdan artınızı almayacaq. Bunu davamlı şəkildə edin. Davamlı şəkildə dinləyin, oxuyun, dinləyin ki, eyni şeyləri. Və 3 aydan sonra ingilis dilinizin danışıqda və dinləməkdə artım olduğunu görəcəksiniz. Bu həm sizə stimul verəcək davam eləməyə. Həm də ki, yəni heç yerə artıq pul xərcləmədən belə deyək, artıq özünüzün üzərində bunun mümkün olduğunu başa düşəcəksiniz. Və bu şəkildə bir il davam edəcəksinizsə, artıq təbii ki, sizin səviyyəniz artdıqca aldığınız kitabların da səviyyəsi yüksək olacaq və dinləməniz, danışmanız. Bir il içərisində mən sizə deyirəm ki, aşağı-yuxarı eyni kursa gedən tələbələr eyni səviyyəyə gələ bilərsiniz. Oldu, çox sağ olun cavablarınıza görə. Əziz mentor izləyiciləri, bu həftəki verilişimiz dil öyrənmənin yaşı varmı mövzusu oldu. Növbəti mentor time-da biz psixoloji pozuntularla bağlı, ümumiyyətlə psixoloji pozuntuların həyatımızda yeri, bizim həyatımıza təsiri, panik atak, depressiya və s. mövzularla bağlı danışacağıq. Bu mövzularla bağlı suallarınız varsa, aşağıda qeyd olunan ünvanlara yazın ki, biz Arxan bəyə Təşəkkürlər, görüşək, hələlik.